Peyvənddən sonra əmək qabiliyyəti itərsə o şəxsə maaşının 100% qədər müavinət veriləcək, ölən şəxsə isə müavinət ailə üzvünə veriləcək, təbib bildirib. Son günlər sosial şəbəkələrdə yayılan bu fikirlər böyük müzakirələrə səbəb olub. Yeni növ koronavirus infeksiyası ilə mübarizə məqsədi ilə tətbiq ediləcək vaksinlərin təhlükəli olması məsələsinə təbib aydınlıq gətirib. Kompensasiya veriləcəyi ilə bağlı şayiələr həqiqəti əks etdirmir deyən qurum əhalini belə məlumatlara inanmamağa çağırıb. Təbib tərəfindən belə bir açıqlama verilməyib. Ümumiyyətlə, söz gedən məsələlərin tənzimlənməsi qurumun səlahiyyətlərinə aid deyil. Qeyd olunmalıdır ki, bu günədək Azərbaycanda hər hansı vaksinlə əlaqəli fəsadın yaranması və ölümə səbəb olması faktı qeyd alınmayıb. İnsanlar bir çox ölümcül xəstəliklərdən məhz peyvəndlərin tətbiq edilməsi nəticəsində xilas olmuşlar. Yeni növ koronavirus infeksiyasına qarşı peyvəndə gəldikdə isə bir daha bildirmək istəyirik ki, 3-cü klinik fazanı keçən bütün vaksinlərin təhlükəsizliyi və effektivliyi yüksək qiymətləndirilir. Əhali arasında yayılan, vaksindən sonra mümkün ola biləcək baş ağrısı, əzəl ağrısı, qızdırma və s. kimi əlamətlər əks göstəriş deyil, əksinə gözlənilən nəticədir və tibbi cəhətdən bədənin vaksinə müsbət reaksiya verməsinin göstəricisidir, deyə qurumdan bildirilib. Deyilənləri nəzərə alaraq vətəndaşlarımızdan yalnız rəsmi məlumatlara inanmağı xahiş edir, ayrı-ayrı şəxslərdənsə cəmiyyətdə çaşqınlıq yaradan açıqlamalardan çəkinməyi tövsiyə edirik. Pandemiya ilə mübarizə dövlətimizin təhlükəsizlik məsələsidir və ümid edirik ki, həmrəyliyimiz nəticəsində bu mübarizədə də qalib olacaq. Biz birlikdə güclüyük, təbibin açıqlamasında belə deyilir. Elvin Güloğlanoğlu, Baku TV.